Medical Media təqdim edir. Sponsorlar: Ankara Koru Xəstəxanaları. Həyatınızı gözəlləşdirir. Slavyanka suları. Uzun ömrün sirdir. Salam, hörmətli tamaşaçılar. Space TV kanalında Çox Yaşa proqramının vaxtıdır. Ekran qarşısına astma xəstəliyindən özləri əziyyət çəkənlər və yaxud yaxınları astma xəstəliyindən əziyyət çəkirsə, yaxın oturun, sizə xəbərimiz var. Bu xəbəri vermək üçün studiyamıza kimləri dəvət edəcəm? Şahdağ Qubat Ruskovets sanatoriyasının, tibbi sanatoriyanın baş həkimi Natıvan xanım Xan Mirzəyevanı. Buyurun, Natıvan xanım. Və Natıvan xanım bugün Qubadan bizə tək gəlməyib, həmçinin terapevt, pulmonoloq Coşqun Məmmədli də bizimlədir. Buyurun, sizə dəvət edək studiyamıza. Natıvan xanım, gəlsəniz də mən artıq giriş verdim və qeyd elədim ki, asmadan danışacağıq və eyni zamanda yəqin ki, əlaqəni izah eləməliyəm tamaşaçılara. Artıq çoxunuza məlumdur Şahdağ Qubat Ruskovets sanatoriyası haqqında. Demək olar ki, Azərbaycanda çox az insan artıq nə isə bilmir və bilməyiniz gərəkən bir şey var ki, artıq bu sanatoriyada asma mərkəzi fəaliyyətə başlayır. Asma xəstəliyi sağala bilən xəstədir. Onu izah eləyəcək ki, bu sənin ömürlük gedə bilən bir xəstəlik deyil, sən uzaqlaşa bilərsən. Sadəcə sanatoriyada gəlib qalmaqla yemək pulunu ödəyərək tam asmadan xilas olmaq olur. Biz deyirik ki, xəstəyə bir ildən sonra sən dərmandan tamamilə uzaqlaşa bilərsən. Asma xəstəliyinin bir valideyində olması uşaqda 30% meydana çıxmasına səbəb olur. Əgər iki valideyində varsa... Asma mərkəzi nədir? Əvvəlcə bir qısa giriş edək. İlk öncə salamlayıram hər birinizi. Asma mərkəzi asmalı xəstələrin reabilitasiyasıdır. Demək, 14 gün ərzində sanatoriyamızda asmalı xəstə gəlir və asmadan sağalaraq gedir. Biz bu haqda biraz daha istəyərəm, açaq bu mövzunu və Coşqun doktordan soruşmaq istəyirəm ki, doktor, artıq asmadan, yəni yeni yoluxanlar mı, yeni asması aşkar olunan xəstələr mi gedir, yoxsa illərdə asmadan əziyyət çəkən insanlar da gedə bilər? Ümumiyyətlə, asma xəstəliyi sağala bilən xəstəliklər probinə girmişdir. Nəyə görə? Çünki asma xəstəliyinin vaxtı-vaxtında əgər diqqətlə xəstəyə nəzarət olunarsa, asma xəstəliyi sağala bilən xəstədir. Bu, uzun müddətdir asmadan əziyyət çəkənlər də ola bilir, təzə asmaya xəstəliyinə tutulmuşlar da ola bilir. Yəni, gedib orada sağalma mümkündür. Sağala bilən xəstəlik. Mən, məsələn, bu yaxınlarda rəfiqələrimdən biri zəng edib təşvişlə ki, bəs mənim bacım uşağına asma diaqnozu qoyublar. O qədər təşvişlidir ki, indi zəng edib rəkim kimi öyrənmək ki, bu nə dərəcədə təhlükəlidir. Yəni, bir çox insan bilməlidir ki, asma o qədər də təhlükəli deyil və asmanın müalicəsi var və belə çıxır ki, xəstəxanada yatmaqla yox, hətta gedib sanatoriyada istirahat etməklə də asmayla mübarizə aparmaq mümkündür. Sanatoriyada asmalı xəstələr sanator tipli müalicə götürməlidir xəstəxanada. Mən sanatoriya istirahat yeri kimi baxıram, amma eyni zamanda hansısa xəstəlikdən müalicə olunursansa da bu, belə deyək də, çox böyük müsbət bir haldır. Sizi yerlərinizə xahiş edəcəm, əyləşəsiniz. Və ilk növbədə nəyi aydınlaşdırmaq istəyirəm, bu mərkəz nə vaxt yaradılıb və hansı, yəni əsas binada mı fəaliyyət göstərir, yəni sanatoriyaya gedən birbaşa həmin mərkəzdə müayinə oluna bilər. Düzmü başa düşdüm? Bəli. Bizdə müraciətlər çox, həddindən artıq çox bu yay mövsümündən başlayaraq asmalı xəstələrin reabilitasiyasının həddindən artıq çox müraciətlər var idi ki, siz asmalı xəstələri müalicə eləyə bilirsiniz. Dəfələrlə qeyd eləmişdim ki, bizdə duz otağı var. Sonra çox fikirləşdik, Coşqun doktoruna da belə qərara gəldik ki, niyə görə də bizdə asma mərkəzi olmasın, asmalı xəstələrin reabilitasiyası olmasın 14 gün ərzində. Çünki çox xəstələr tənəffüs yollarının aerozolları var, dərmanları var. Onların istifadəsini çox pasiyentlər düzgün istifadə eləmir. Və yetəri qədər bahalı dərmanlar da hətta 10 gün, 15 gün düzgün istifadə eləmədikdə, onun bir xeyri də olmur, hətta alan adama ziyan olur. Ona görə qərara gəldik ki, həm onların istifadə qaydaları başa salınsın, həm müxtəlif inqalasiyalar, duz otağı,
rehabilitasiyalar, tənəffüslərin, ağciyərlərin işləməsinə kömək eləmək üçün belə bir proqram hazırladıq. Və xəstə, asmalı xəstə gəlir, yəni artıq diaqnozundan xəbərdardır, gəlir Qubadruskaya sanatoriyasına. Belə başa düşürəm ki, siz həmin xəstəni qəbul edirsiniz və siz ona nə təqdim edirsiniz? Çox gözəl qeyd elədiniz, yəni xəbərdar olan, amma bir yöndə var ki, xəstə hətta asma olduğundan çoxu bilmir. Nəyə görə xəstəlik elə bir xəstəlikdir ki, çox ümumi ağciyər simptomlarına malik bir xəstəlikdir. Adı tibdə heterogen xəstəlik gedir. Bu nə deməkdir? Yəni əllə tutulmayan, belə deyək də, əllə tutulmayan, başı, ayağı belə lordeldə desə bilinməyən bir xəstəlikdir. Hər cür formaya gedə bilər. Biz ona təqdim edirik, nə xəstəliyin birinci diaqnozunu dəqiq qoyuruq. Bunun üçün bizim xüsusi aparatlarımız var, asma xəstənin diaqnoz qoyulması üçün. İkinci xəstənin xəstəlik haqqında məlumatlandırırıq, xəstəyə izah edirik ki, xəstəlik sağala bilən xəstəlikdir. Uzun illər mövcud olan ki, asma ömürlükdür, sağalmazdır. Bəli, demir ki, bütün xəstəliklər asma tamam sağalır. Burada hansı növləri var əvvəl, yoluna da aydınlıq gətirək asmanın? Asma xəstəliyi ümumiyyətlə əvvəllər allergik olan və allergik olmayan asma xəstəliklərinə bölünürdü. Ümumiyyətlə, asma xəstəliyinin indi fenotip deyilən, eyni başlanğıcı olan 20-yə yaxın növü var asma xəstəliyinin. Və bu xəstəliklər, yenə deyirəm, belə qarışıq bir xəstəlik olduğu üçün xəstə çox vaxt özü də bilmir, yəni bu xəstəlik. Biz onu ayırd edirik, ona göstərir ki, səndə bu xəstəlik var. Çoxu biraz çətin qəbul eləyir. Uşaqlarda olanda onlar daha biraz çox, belə deyək, depresiyaya düşürlər. Onlar elə bilirlər ki, uşaq tutuldu bu xəstəliyə, ümumiyyətlə sağalmayacaq. Biz adətən o filmlərdən falan yadımızda qalıb ki, uşağın asmaya boğulur, nəfəs ala bilmir, mütləq məktəbdə də özündən ayrazol götürməlidir. Və o assosiasiyadan insan qorxur uşağa görə. Biz o qorxunu İnşallah öhdəsindən gələcək, valideynlərə onu izah eləyəcək, xəstələrə onu izah eləyəcək ki, bu sənin ömürlük gedə bilən bir xəstəlik deyil. Sən uzaqlaşa bilərsən. Sadəcə bu həkimin üstünə də vəzifə düşmür. Eyni zamanda xəstənin üstünə də diqqətli müayinəyə əvvəl olunmasıdır, dəqiq vaxtı-vaxtında eləməsi. Bunu da inşallah sanatoriyamızda biz 15 günlük bir kurs təyin edirik. Biz onlara izah edirik ki, bu xəstəlik həqiqətən kontrol altına alına bilən xəstəlikdir. Doktor, siz qeyd etdiniz ki, aparat var və o diaqnoz qoyur. Nə tip bir aparatdır və necə qoyur diaqnozu? Tənəffüs testi, belə lordeldə desək, spirometriya aparatdır. Biz eyni zamanda spirografiya, onun şəklini də veririk. Bu nəyə önəmlidir spirografiya, spirometriyanın içində olunmasının? Xəstəliyin kontrolunu biz saxlayırıq və xəstəyə sübut edirik ki, sən sanatoriyamızda qaldığın o 14 gün müddətində sən yaxşılaşmışsan, yaxşılaşa bilərsən, sağala bilərsən. Biz ona o sübut edirik. Yəni girəndə də o aparatdan keçir, çıxanda da. Bəli, girəndə də o müqayisəni göstərir və bundan sonra xəstə belə deyək, top xəstəmizdə olur ki, sən diqqətlə qulaq edəcəksən, həyat şəraitini yaxşılaşdırsan maksimum, yəni gücün çatan qədər də, yəni evdəki şəraiti, allergenlərdən uzaq durmaq məsələsini, soyuqdan qorunmanı, bunu biz indi xəstəlik haqqında danışanda izah edəcəyik. Bunu eləyəndə xəstə tamamilə rahatlaşa bilir. Çox xəstələr var ki, ümumiyyətlə o bizim asılı qaldığımız dediyimiz uzaqlaşır. Çünki biz burada tək dərman müalicəsi eləməyəcəyik. Düz otağın yanaşı xəstə residiv, belə deyək, remisiya residiv dövrdə aslında keçdikdən, kəstələmə dövrü keçdikdən sonra biz onu duz otağında şeyləcək, azonoterapiya ona uğurlar. Bunlar hamısı müalicənin tərkibindədir. Yəni, mütləq asma xəstəsi medikamentoz müalicə ilə yanaşı, həm də belə deyək, alternativ tibdən deyək, bəli, olsa çox effektiv olur. Xəstə 14 gündə özü qəbul eləyəcək ki, bu sağala bilən xəstəlikdir, kurs şəklində müalicədir, əlaqə saxlayacaq. Vaxtı-vaxtında xəstələrimizə xatırladacaq ki, sizin ikinci, üçüncü, dördüncü kurs müalicə vaxtı çatıbdır. Biz xəstəni təşviq eləyəcək, yəni belə deyək, xəstənin laqeydlik deməyin, bəlkə vaxtsızlığını, unutqanlığını, biz ona nəzarət eləyəcək hamısını, bu klinikamızın. Yəni, belə deyək, təşəkkür eləyək, müdiriyyətin personal bunu bizə təşkil elədiyi üçün bu şeyi. Çünki xəstələr üçün də çox önəmlidir bu sağalması üçün. 80 manatdan başlayır, minimum 10 günlükdür. 10 gün. İndi asma üçün hər halda 14 gün siz qeyd etdiniz. 14 günlükdür və onun içərisində rentgen müayinəsi, müxtəlif növ qan analizləri, həkimlərin istədiyi exokardiograma, elektrokardiograma, sadəcə sanatoriyada gəlib qalmaq və yemək pulunu ödəyərək, tam asmadan xilas olmaq olar. İnsan əziyyət çəkirsə, hesab edirsə ki, bunda asma ola bilər, bunu elə yoxlamağa
getməmiş, yəni gedib onsuz da həmin bu adamdan çıxacaq, gedib həm müalicə, həm istirahət edib, həm də check-up olunub qayıda bilir. Bəli, bəli. Asma xəstəliyinə bütün check-up müayinənin o sanatoriyanın daxilindədir, yəni klinika onu təşkil edir. Belə bir şey görünmüyüb Azərbaycanda indiyə kimi. Ümumiyyətlə, biz Qubatovskaya sanatoriyasında hər dəfə yeni bir şey öyrənirik. Çox gözəl bir sanatoriya mədəniyyəti gətirirlər Azərbaycana və bu çox alqışlanan bir şeydir. Hər dəfə bu paketin genişlənməsi, inanın ki, bu çox gözəl bir şeydir və insanların həyatını daha belə deyək de, asanlaşdıran bir şeydir. Əli, əsas da asma xəstələri rahatca, artıq kimsə diaqnozunu bilirsə, gedib, yəni xəstəxanada və yaxud evdə müalicə olunmaqdansa, demək olar ki, eyni xərcə Quba Truskavi sanatoriyasında müalicə olunub gələ bilər hətta. Bəli, qeyd elətdiyi kimi, yəni bütün diaqnozu qoyulmuş, hətta qoyulmamış xəstələr ki, müxtəlif asma xəstələri çox fərqli ixtisas həkimlərinə gedirlər. Çünki xəstə boğulma hissindən boğulma hissindən əziyyət çəkir. Yəni boğulma hissi dediyimiz kimi ilk ağla gələn kardioloqlar, ürək həkimləridir. Halbuki bu his ağciyər tənəffüs sisteminə aid olan bir simptomdur. Yəni xəstə ikinci endokrinoloqlara müraciət eləyir. Biz yoxlanmasın demirik əslində. Çünki biz check-up paketimizin içində kardioloji, endokrinoloji, digər analizlərimiz də var. Əgər o xəstə bizə aid deyilsə, asma xəstəliyi aid deyilsə, biz onu uyğun ixtisaslı həkimlərimizə göndəririk ki, sanatoriyamızda o həkimlər yığılıb bir yerdə. Biz amma tənəffüs şikayətini biz birinci növbədə spirometriyada müayinə edirik. Xəstə var ki, çox deyir ki, asmadan qorxur, tənginəfəsliyini asmaya bağlı, xəstəliyin adı biraz qorxuludur, belə deyək. Dəqiq diaqnostikasını deyir ki, səndə asma varmı, yoxmu? Məsələn, bir xəstəyə biz bir öskürək simptomu üçün və yaxud boğulma simptomu üçün 50-yə yaxın sual soruşuruq, yəni diaqnostika üçün. Bu, belə deyək də, bütün kitablardan yığılmış bir ambulator kartuskadır. Biz onda xəstənin tam müayinəsini eləyirik və xəstəyə sonunda dəqiq deyir ki, səndə asma var ya yoxdur. Olmayanlar üçün də çox faydalıdır, olanlar üçün də müalicə, müalicə də çox effektivdir. Doktor, bir insanda boğulma varsa dediniz, yəni bu tez-tez mi olan boğulma olmalıdır, yoxsa özü-özünə necə yəni şübhələnə bilər ki, bu asma ola bilər ki, geçsin müayinə olunsun? Xəstəlik, klassik asma xəstəliyi ümumiyyətlə özünün 4 əsas simptomu var. Birinci simptom nədir? Boğulma. Asma sözünün mənası da tərcüməsində boğulma sözündəndir. Xəstəlik ikinci simptom xroniki quru öskürəkdir. Normalda öskürəklər iki yerə bölünür. 4 həftəyə kimi olan, 4 həftədən sonra olanda. Əgər istənilən insan 4 həftədən uzun müddət quru öskürəkdən əziyyət çəkirsə, bu asma xəstəliyindən ilk növbədə şübhələnməlidir. Demirəm, yalnız asma xəstəliyində olur, amma ilk növbədə ağla gələn asma xəstəliyi olmalıdır. İndiki zamanda düzdür, COVID ilk növbədə ağla gəlir, sonra asma, amma yəni asma da ola bilər. Yəni, COVID-də çox gözəl qeyd elədiniz. COVID də bugün önə çıxıb bütün xəstəlikləri bastırıb. Sadəcə COVID infeksion bir xəstəlikdir, temperaturlu ola bilər. Asma xəstəliyi, burada çox bir gözəl momentə toxundunuz ki, yəni asma xəstəliyini antibiotik terapiyadan istifadə edirlər uzun müddət. Yəni xəstəliyin ümumiyyətlə bakterial infeksiyanın heç bir əlaqəsi yoxdur. Yəni gəlirlər xəstələr, deyirlər ki, bizə antibiotik vurulub, uzun müddət keçməyib filan. Asma xəstəliyində də bəli, xroniki iltihabi bir prosesdir, amma allergik iltihabdır. Bunun bakterial və ya virus infeksiyasına heç bir əlaqəli yoxdur. Onsuz da virus infeksiyasında antibiotik istifadə olunmur. Yəni bakterial infeksiyadan bilib asma xəstəliyini o şəkildə müalicə edirlər. Ya buna da ehtiyac olur. Biz xəstəliyi o yükdən də qurtarırıq. Çünki antibiotiklə immuniteti çox sallar, uzun müddətli təyin olunur. Yan təsirləri çox olur, lap uzun müddət təyin olunmasa da. Asmanın üçüncü simptomu sinədə sıxılma hissidir. Boğulma dediniz, ona gətirəcəm və asma xəstələri tənginəfəslikdən əziyyət çəkir. Deməli, asma xəstəli boğulmasını ilk nə ilə təyin edə bilərlər? Siqaret tüstünə qarşı onların reaksiyası. Xəstələrə biz soruşmuruq ki, sən siqaret tüstüsündən hansı hissi keçirsən? Çünki xəstə biraz qarışdıra bilir. Biz deyirik ki, siqaret tüstüsündən boğulursan mı, hava çatışmazlığı hissi nə olur mu? Xəstə bəzən qıcıqlanmanı siqaret tüstünə önə çıxarmaq istəyir. Bəli, ilk əlamətin biri kəskin iylərə qarşı, siqaret tüstüsünə xüsusilə xəstənin verdiyi nəfəs çatışmazlığı hissidir. Xəstə yəni o hissdən boğulma hiss eləyir, o yerdən uzaqlaşmaq istəyir. Sonra digər kəskin qoxular, parfüm iyləri, belə deyək də, hər hansı digər kəskin qoxulara qarşı xəstənin dözülməzliyi olur. Həmən
pəncərələri açmaq istəyir, qapalı bir mühitdə, o yerdən uzaqlaşmaq istəyir. Və ən çox deyilən bir şey, sinəmin üstündə nəsə oturub, ağırlıq hissi, sinədə ağırlıq hissi açmadır. Yəni, burada kimsə oturub və daha çox yayılmış simptomlardan biri. Deyir ki, mənim qrip olduqdan sonra öskürək sinəmə düşüb və uzun müddət məndən əl çəkmir. Bu tipik asma əlamətidir. Amma biz bunu... Canımdan çıxmır. Bəli, canımdan çıxmır, bəli. Bu tipik asma əlamətidir yəni xəstə. Çünki allergik fonu yoxlamaq lazımdır. Nəsildə varmı, yoxmu araşdırmaq lazımdır. Hər cür müalicə olunur. Yenə deyim, xəstə fərqli ixtisaslara gedir, geçsin. Biz getməsin demirik, amma ilk tənəffüs şikayətini ixtisaslı həkimə müraciət eləsin. Əgər orada tənəffüsə aid bir şey yoxsa, zaten biz müayinələr də çox münasibdir, o dediyimiz spirometriya. Və bundan sonra olmasa digər ixtisaslar gəlir. Xəstə anjiyoya kimi olur və yaxud digər bütün endokrinoloji müalicə olur, çox baxa qiymətə başlayacaq. Amma çox münasib bir şeylə asmadırsa, onu təyin olunar, müalicə olunar, digərlərə ehtiyac qalmaz belə deyə. Zaten oradan bir kardioloji həkimlik bir şey çıxarsa, biz onu özümüz müalicə eləmirik. Biz dar ixtisaslı asma mərkəzi olaraq götürmüşük. Dünya təbabətində asma mərkəzləri bir çox Avropa ölkələrində var. Çox təəssüf olaraq ki, Azərbaycanda asma mərkəzi yoxdur və dünyada sanatoriya tiplidir. Bütün asma mərkəzləri sanatoriya tipli müalicələrdir və onların effektliyi çox olur. Pasiyent yenə dediyim qədər rahat, mütəmadi, həkim nəzarəti altında. Çünki asma müalicəsi 14 gündə bitmir. 14 gündən sonra müəyyən bir fasilədən sonra bayaq doktorumuzda qeyd elədi. Müəyyən bir fasilədən sonra yenə biz onu müayinələrə dəvət eləyirik, maraqlanırıq ki, nə cür oldu, nə təhər oldu. Mütləq həkimimizin nəzarəti olur o pasiyentin üstündə. Bu zəncirvari olmalıdır. Yəni ki, ardıcıllıq olmalıdır. 14 gün müalicə götürdüm, bitdi. Nə kifayətlənmək düzgün deyil. Yəni hər dəfə belə başa düşürük ki, asma xəstələri mütəmadi olaraq müalicə kursları keçməlidir. Necə ki, şəkərli diabetlər və s. düzdür. Biz necə 4 kurs şəklində 1 illik müalicə təqdim edirik xəstələrə. 1 aylıq, 2 aylıq, 3 aylıq və 6 aylıq cəmi 1 il müddətində. Və biz xəstəyə deyirik ki, əgər qarşılıqlı anlaşmamız olarsa, yəni sən də bizim məsləhətlərimizə qulaq asarsansa, bəzən xəstə özü əməl eləyir, tutaq ki, evdə nəmişlik var, məşğul olduğu peşəsi şeydir, burada biraz çətin olur. Əgər dediyimiz bütün şərtlərə əməl eləyirsə, biz deyirik ki, xəstəyə, bir ildən sonra sən dərmandan tamamilə uzaqlaşa bilərsən. Xəstələnməyən insan yoxdur. Təbii ki, bəzi şəraitlərdə xəstələnəcək. Yenə əvvəlki simptomlarına ola bilər. Əvvəlkilərə nisbətən çox yüngül olacaq. Daha az dərmandan istifadə edəcək. Və yenə şərait düzələrsə, əvvəlki mühitinə qayıdarsa, tamamilə dərmandan istifadəsiz yaşaya bilər. Bu uşaqlar üçün də aiddir. Nəyə görə? Çünki uşaqlar asma olanda inanın ki, gəlirlər, valideynlər ağlayırlar. Çox depressiv vəziyyətdə. Yəni neyniyək ki, bu uşağın? Bilinməlidir ki, ümumiyyətlə, uşaqlar 14 yaşına kimi doğru müalicə olunarsa, vaxtında diaqnoz qoyularsa, uşaqlar 14 yaşından sonra, xüsusilə oğlan uşaqları... Uşaqlar nədə niyə asma olur ki? Genetik faktordur. Onu bir fikrimi nəyə görə tamamlayır? Çünki 14 yaşından sonra uşaqlar tamamilə ömür boyu xəstəlikdən azad olunan bilər. Yəni, vaxtında diaqnoz və vaxtında müalicə olunduqda, düzgün amma, düzgün diaqnoz və düzgün ömürlük azad oluna bilərlər. Nəyə görə? Çox gözəl sualdır yenə də. Çünki asma xəstəliyi irsi genetik keçən bir xəstəlikdir. Asma xəstəliyinin bir valideyində olması uşaqda 30% meydana çıxmasına səbəb olur. Əgər iki valideyində varsa, deməli 80% hallarda meydana çıxa bilir. Bəzən ola bilər ki, uşaqda çıxmasın hər iki valideyində, amma evdəki şərait, uşağın saxlanma şəraiti və yaxud onu hər hansı bir idmana qoyurlar ki, hansı ki o xəstəliyin çıxması üçün şərait yaradır. Bunu biz məlumatlandırırıq onları. Məsələn, uşağı bilmədən asma xəstəliyinin əmələ gəlməsi üçün mühitə düşməlidir xəstəlik. Belə bir xəstəlikdir. Mühitdən kənarlaşarsa, allergendən uzaqlaşarsa, xəstəlik ömür boyu sizi narahat eləməyə bilər. Hansı mühitdir o idman, hansı idmanın növündən gəlir? Məsələn, üzgüçülüyə qoyurlar. Çünki üzgüçülükdə dərmanlardan istifadə edilir. Dərmanların qoxusu var. O üzdükcə o nəfəsinə gedir, tutaq ki. Və yaxud yüngül atletika olsun, hərəkətli idman növlə, futbol olsun, tez-tez qaçdığı üçün hərəkətli nəfəs yolları qoruyur, daha da qıcıqlanır. Onsuz da xəstəlik mexanizmi bronxların hiperhəssaslığıdır, tez qıcıqlanmasıdır. Qaçdığı müddətdə çoxlu miqdar toz girir, qıcıqlandırır. Və yaxud digər idman növlərində, yəni ki, biz soruşuruq hansı idman növlə uyğundursa, məsəl üçün, bu zehni idmanla məşğuldur, şahma şey, bunun heç bir şey yoxdur. Amma olur ki, yenə dedim, ən çox bizdə istifadə edilir ki, üzgüçülük faydalıdır və yaxud digər karate, taekwondo, yəni gördüyümüz xəstələrdən deyirik.
xəstə davamlı hərəkətdə olur uşaq, nəfəs yolu quruyur, tərliyir, soyuyur. Buna nəzarət oluna bilməyəndə xəstəlik həm üzə çıxır, həm ağırlaşır. Biz onlara veririk, demirik ki, ömürlük. Xəstəlik sağalsın. Biz o bronxları öz stabil vəziyyətinə gətiririk, hansı ki, fiziyoloji olaraq. Ondan sonra odimanın faydası olur. Nəfəs idmanları biz təqdim edirik. Məsələn, duz otaqlarını məsləhət görür ki, allergendən uzaqlaşması. Azonoterapiya, oksigen lazımdır. Bütün orqanlar oksigensizləşib. Biz onu yanaşı olaraq sanatoriyamızda eləyirik. Müalicə haqqında reklamlardan sonra daha ətraflı söhbət edəcəyik. Söhbət asma xəstəliyindən və asma xəstəliyinin Qubatovskaya sanatoriyasında müalicəsindən gedir. Bizimlə qalın. Və sizə özəl Ankara Koru xəstəxanaları haqqında məlumat vermək istəyirəm. 11 əməliyyat otağı, 64 yataqlı, 4 reanimasiya şöbəsi olan ən son texnologiyaya təchiz edilmiş Ankara'da yerləşən özəl bir xəstəxanadır. Da Vinci robotik cərrahiyyəsinin aktiv istifadə olunduğu ixtisas mərkəzlərindən biridir. Koru Ankara xəstəxanaları radiasiya, onkologiyası, sümüyiliyi, transplantasiyası mərkəzi, IVF mərkəzi, mamalıq və prenataloji mərkəz və uroloji, uro-onkoloji mərkəzlər də daxil olmaqla inkişaf etmiş texnoloji, altyapısı və işçi qüvvəsi ilə ən müasir müalicə ocaqlarından biridir. Xəstəxana ilə əlaqə saxlamaq üçün və orada müalicə olunmaq istəyiniz varsa 050 579 71 75 nömrəli telefona zəng edə bilərsiniz. Həmçinin 649 34 37 nömrəsi ilə də Ankara özəl koru xəstəxanaları ilə əlaqə saxlaya bilərsiniz. Slavyanka Gədəbəy dağlarından suyun ən saf halını bizimlə bölüşür. 2004-cü ildə təsis edilmiş Gədəbəy Mineral Suları şirkəti Gədəbəy dağlarının təbii bulaqlarından əldə olunan suyun istehsalı ilə və satışı ilə məşğul olur. Slavyanka 1500 metr hündürlükdə 8 bulaqdan toplanır. Gədəbəyin Novlu bulağının ən müasir texnologiyalara uyğun steril bir formada doldurulur, qablaşdırılır və bütün Azərbaycana çatdırılır. 5 ədəd və 10 ədəd 19 litrlik Slavyanka suyu alan alıcılara hədiyyələr var. Slavyanka, uzun ömrün sirri. Sponsorlar: Ankara Koru Xəstəxanaları. Həyatınızı gözəlləşdirir. Slavyanka suları, uzun ömrün sirri. Sponsorlar: Ankara Koru Xəstəxanaları. Həyatınızı gözəlləşdirir. Slavyanka suları, uzun ömrün sirri. Və reklamlar bitdi, çox yaşa proqramı davam edir. Bugün asma xəstəliyi haqqında danışırıq və asma xəstəliyinin yeni müalicə növü asma mərkəzində Quba Truskavets tibbi sanatoriyasında müalicəsi aparılır. Bu haqda bizə məlumat vermək üçün studiyamıza gələn qonaqları bir daha təqdim etmək istəyirəm. Quba Truskavets tibbi sanatoriyasının baş həkimi Natıvan xanım Xan Mirzəyeva və terapevt pulmonoloq Coşqun Məmmədli. Bir daha xoş gəlmişsiniz. Mərkəz haqqında məlumat verdik. İndi nəyi dəqiqləşdirmək istəyirəm? Reklamdan öncə söhbətimizdə qeyd etdiniz ki, əgər bir uşaqda asma varsa, 14 yaşına qədər bundan tamamilə azad ola bilər, yəni müalicə oluna bilər. Uşaqlar üçün sanatoriyada şərait varmı və uşaqların müalicəsini orada aparırsınız? Bəli. Uşaqlar üçün, böyüklər üçün hər bir şərait var. Asma xəstəliyindən əziyyət çəkənlər üçün bütün növ fizioterapevtik prosedurlar paketin içindədir. Yenə mən qeyd elədim. Paketin içindədir. Diaqnostikası, müalicəsi hamısı paketin içindədir. Yəni, sadəcə bir uşaq da bir böyük qiymətindədir mi, yoxsa necə? Bəli. Müalicə alırsa, bəli. Yəni, əgər uşaqda asma xəstəliyi varsa, valideynində asma xəstəliyi yoxdursa, yəni onun əgər onurğa degenerativ xəstəlikləri varsa, şəkərli diabetdir, ya heç xəstə deyil, ümumi qüvvətləndirici, immuniteti artırıcı müalicələr, onlar da təyin olunur həkimlərimiz tərəfindən. Belə. Deyərdim ki, ümumiyyətlə Azərbaycanda belə növ müalicə heç yerdə yoxdur. Belə bir mərkəzimiz yoxdur. Belə bir sanatoriya yoxdur. Yəni, belə bir mərkəz yoxdur. İlk olaraq bizdədir. Və mən Coşqun doktordan soruşmaq istəyirəm. Siz hər halda uzun illərdir artıq asma xəstələri ilə, yəni müalicəsi ilə məşğul olursunuz. Siz adətən onlara nə tövsiyə edirsiniz? Hara getsinlər? Yəni, bilirəm ki, bəzi xəstələri Naxçıvana, Duzdağa göndərirdilər. Başqa nə tövsiyə edə bilirdiniz siz asma xəstələrinin, deyəcəm? Ümumiyyətlə, asma xəstəliyinin müalicəsində qərb təbabətinin və şərq təbabətinin, belə deyək ki, ayrı-ayrılıqda yeri var. Bəzi ixtisaslı həkimlər ancaq qərb təbabətinə yönəlir, bəziləri də yalnız şərq təbabətini qəbul edir. Amma
insan bir bütövdür də. Yəni təbiətlə qarşılıqlı əlaqəsi olan, təbiətlə bütövləşən bir varlıqdır. Onun üçün biz o iki müalicəni bir yerdə birləşdiririk. Heç bir belə deyim məlumatla araşdırmalıdır. Yoxdur ki, yalnız qərb və ya şərq təbabətində. İnsan yenə dediyim kimi hər iki tiblə də asma hər iki tiblə də müalicə oluna bilər asma xəstəliyi. İndi qərb özü şərqə yönəlir. Daha çox şərq təbabətindən istifadə edir. Bəli. Amma yenə onu heç birini tam şəkildə belə deyək, inkar eləmək olmaz, uzaqlaşdırmaq olmaz. Çünki hər iki mexanizmi bir yerdə cəmləyəndə ki, hansı ki bir sanatoriyamızda onu eləmişik, onda daha effektiv bir nəticə almış oluruq. Yəni bunu biz söz olaraq demirik. İndiyə kimi elədiyimiz xəstələrlə müalicələrimizdə, tövsiyələrimizdə dediyiniz kimi biz ona ən çox duzdağ məsləhət görülürdü. Xəstəliyə tənəffüs idmanları məsləhət görülür. Xəstənin həyat şəraitinin yaxşılaşdırılması, peşəsində belə deyim, yer dəyişikliyi etməsi olur ki, adam ömür boyu bir peşəni seçib. Məsələn, mən məsləhət görürəm ki, müdür ol öz peşəndə, misal üçün, daha bir inkişaf tövsiyə edirəm. Bir zarafat olaraq, bir zarafat olaraq təbii ki, biz onu daha da ixtisasında daha da bir fərqlərisini dəyişsin. Çünki xəstəlikdən əziyyət çəkməkdən, peşəni dəyişməkdən daha çətindir, belə deyək. Demirik, hər kəs peşəsini dəyişsin. Ona da uyğun məsləhətlər veririk, dəyişə bilməyənlər üçün. Onun üçün də var yəni şərait. Bir də mütəmadi sanatoriyamız var. Elə Duzdağ üçün Naxçıvana getməyə ehtiyac yoxdur. İndiki zamanda o biraz qəlizdir. Bəli, klinika sahibimiz onu xəstələrin ayağına gətirmişdi. Özümüz də olduq ki, olmuşuq orada. Yəni çox mükəmməl qurulub, çox bahalı aparatlar, otaq şəraiti çox yaxşı. Bir neçə əməkdaşdan getdik. Onun effektivliyini həmin anda havasından, iyindən, nəfəsindən hiss edilirsən. Yəni bu mütəmadidir. Əlimizin içindədir. Naxçıvan uzaqdır, uçmaq lazımdır. Yəni belə hələlik inşallah yolumuz düzəlsin, belə də olar. Amma o şərait tam olaraq sanatoriyamızda var. Azonoterapiyanı tək biz vena daxili azonlaşdırmadan eləmirik. Amma azon inqalyasiyaları var, zeytun yağlı azon inqalyasiyaları var. Yəni biz onu tək kimyəvi dərman inqalyasiyası vermirik. Eyni zamanda bunlar hamısı pulsuzdur bu dövrdə. Yəni mən belə başa düşdüm ki, bir tək belə deyək də, reseptin yazılması və reseptlə alınacaq dərmanlara resept, bəli, pul, belə deyək, xəstə tək reseptini alacaqdır. Qalan hər şey sanatoriya tərəfindən qarşılanacaq. Reseptdə yazılanları qeyd alacaq. Qalan hər şey sanatoriya tərəfindən təmin olunur. Bəli, bəli. Xəstə aldığı reseptlərdəki köçürülən sistemlər, iynələr də hamısı paketin içindədir. Yəni dərmanı xəstə alacaq, amma köçürülməsi, müalicəsi hamısı sanatoriyalıqdır. Bəli, xidmət sizdə. Bəli, bəli. Bizim qonağımız 24 saat bacılarınız və baxıcılarınız. Bəli, 24 saat tibb bacılarının, həkimlərin 24 saat nəzarət hər an və hansı saatda hansı xəstə hansı dərmandan istifadə etməlidir. Hansı müalicəni götürməlidir? Mütləq saatlarla qapları döyülür. Sizin dərman saatınız olun, sizin məsəl üçün müalicəyə düşmə saatınızdır. Siz filan saatla filan otaqda olmalısınız. Mütləq bunlar sxem şəklində təyin olunub. Və sxemi pulmonoloq tərtib edir, biz başa düşürəm. Bəli, bəli. Bir də əlavə edeyim ki, 3 vaxt qidalanma deyilir. Nə hansı xəstələrə olar, olmaz. O da sanatoriyamız tərəfindən nəzarətə götürülür. Çox önəmlidir. Yəni müalicəni tam bir tutaq ki, sitrus meyvəsi və yaxud allergik hər hansı bir şey yeməklə bütün müalicə alt-üst ola bilər. O da ki, sanatoriyamız tərəfindən nəzarətə götürüləcək. Bu da çox önəmlidir. Və dediyimiz o azon müayinələri, dediyimiz otaqlar hamısı sanatoriya xəstələrinin içinə daxildir. Yəni onun üçün əlavə bir pul ödəniş alınmır. Yəni. Və təbii ki, burada bir məsələ də çox böyük önəm daşıyır. Qubanın havası. Bu da yəni astma xəstəsi üçün məncə çox önəmli olmalıdır. Ən azı bir 14 gün gedib təmiz hava ilə nəfəs almaq olar. Mütləq 14 gün ərzində valideynlər də, pasientlərin özü də bilirlər ki, 14 gün ərzində hansı qidalardan istifadə elədilər, həkimlər yazır. Və artıq bizdən müalicə bitirdikdən sonra evdə də hansı qidalardan istifadə eləmədilər, hansı yeməklərdən istifadə eləmədilər. Artıq onlarda vərdişlik yaradırıq. Təbii, biz. Yəni 14 gün sən bilirsən ki, nə yeyirsən və evdə gedib ən azı ona. İstər istəməz evə qayıtdıqda o rejim üzrə gedir, o qayda üzrə gedir ki, hansı saatda hansı dərman içiləcək, hansı qidadan istifadə edəcək və onların həyat tərzi demək olar ki, çox yüngülləşir. Əslində, o çox önəmlidir. Mən hər dəfə qeyd edirəm ki, sanatoriya çox gözəl və çoxdandır. Bir çox insanda o nostalji bir hissdir sanatoriya. Yəni, keçmişdə insanların ən çox sevdiyi yer idi sanatoriya və artıq Azərbaycanda da buna doğru gedirik. Və həmişə, yəni onu mən istəyirəm ki, bilməyən hamı eşitsin nəyə görə? Böyüklərimiz üçün, valideynlər üçün ən yaxşı hədiyyədir sanatoriyaya, müalicəyə göndərmək. Yəni, siz belə deyək də bir yaşlı ananıza və yaxud ki, məsələn, ən bahalı
hansı nə hədiyyə etsəniz də, hansısa bir əşyanı o effekti verməyəcək. Gedib sanatoriyada həm müalicə olmaq, həm istirahat etmək məncə ən düzgün verilə biləcək bir qərardır. Bəli. Və qiymətlər məsələsini təbii ki, hər dəfə toxunuram. Natva xan birinci dəfə bizə gələndə qeyd etmişdi ki, dedim Tuskavesə getməklə Qubaya gəlmək arasında deyir, yəni sizin yol pulunuz təyyarə pulu deyil. Yol pulu, təyyarə bilet pulunuz edir gəlib Qubada eyni müalicəni almaq. Həm müayinədən keçmək, həm müalicə almaq, həm də istirahət eləmək. Sadəcə bir təyyarə biletinin pulundan da hətta deyərdim ki, aşağıdır. Və bir məqamı da istəyirəm nəzərinizə çatdırım. Bildiyim qədərilə artıq laboratoriyada fəaliyyət göstərir. Laboratoriyada o haqda da istərdim ki, məlumat verəsiniz. Bəli, laboratoriyamız bütün növ biokimyəvi, gistoloji, bütün növ genetik laboratoriyadır. Bütün növ analizlər olunur və aparatlarımız dünya texnologiyalarına cavab verən bir geniş əsaslı laboratoriyadır. Və bu laboratoriyada da yenə asma xəstəliyinin diaqnostikasında o analizlərin götürülməsində böyük rolu vardır. Və Cüzgün doktor, biz bilirik ki, Quba Tuskavi sanatoriyasında yəni, mərkəz açılana qədər, hər halda, bəlkə ondan əvvəl də var idi, bilmirəm, daha çox post-covid müalicə olunur, daha çox post-covid xəstələri gəlib müalicədən keçirlər və post-covid sindromlarından biri də təbii ki, ağciyərə dəyən zərərdir. O sanatoriyada siz o işlə də məşğul olursunuzmu? Yəni, o xəstələrin müalicəsində də aktiv iştirak edirsinizmi? Və toxunduğunuz məqamlar çox-çox önəmli məqamlardır, yəni. Post-Covid sonrası ümumiyyətlə asma xəstəliyinin üzə çıxması biz müşahidə eləmişik. Yəni, 2 il məlum olan belə deyək, bir xəstəlikdir. Düzdür, Covid infeksiya 60-cı illərdən bilinir. Amma 2 il ərzində hansı ki genetik olaraq meyilli olan asma xəstəliyi, genetikasında asma xəstəliyi olandan Covid-dən sonra o xəstəlik üzə çıxır. Hətta mühitə düşməsidir. Bayaq dedik ki, biz mühitə düşməlidir ki, asma üzə çıxsın. Amma Covid-dən sonra o asma xəstəliyi bir üzə verir. Burada xəstələr nə əziyyət çəkirlər, daha doğrusu nəyi qarışdırırlar. Təngi nəfəsliyi Covid-dən sonraki fibrozla əlaqələndirirlər. Həm buna təşvişə düşürlər, həm yanlış bir müalicəyə yönlənirlər. Amma biz baxırıq ki, tutaq ki, ağciyər tutulumu çox az olmuş xəstədə. Əgər təngi nəfəsli meydana çıxıbsa və araşdıranda onun genetikasında asma olduğunu öyrənirsə, xəstədə asmanı diaqnozu qoyur. Əgər xəstəyə diaqnoz qoyulmasaydı, uzun müddət yenə fərqli orqanizmə ziyanlı müalicələr alacaqdı və yenə də fərqli yerlə yönəlib əsas kökdə olan xəstəlik müalicə olunmayacaqdı. Yəni, biz elə bir şey düzəldəndə digər hər şeyi bu sıradan çıxardırsa, gəlib ona çatanacaq. Bəli. Və post-Covid-dən dövrü üçün sanatoriya bizi belə deyək, ezam eləyir Türkiyəyə, həmən mövzuya gələcəkdir. Biz ürəyimizi oxuyursunuz sanki. Yəni, sanatoriya bizi ayın 10-unda Türkiyəyə post-Covid müalicəsində alternativ tip deyək və yaxud digər müalicə üsullarını daha da təkmilləşdirmək üçün, daha yeniliklər öyrənmək üçün. Çünki biz oraya gedirik, ezam olunacaq bir neçə həkimdən. İnşallah ondan sonra gəlib post-Covid ilə də xüsusi asma post-Covid birlikdəliyində müalicələrimizə davam edəcək. Dünya səhiyyəsində post-Covid və asma xəstəliklərində tək ağciyər həkimlərimiz deyil, nevroloji həkimlərimiz, endokrinoloji həkimlərimiz də Türkiyəyə ezam olunur. Orada post-Covid-dən sonra reabilitasiya. Yəni, artıq bu elə bir mövzu, elə bir bəlaya çevrilib ki, ölkələr arası bunu bərabər bunun üstəsindən gəlməyə ehtiyac yaranır. Ona görə görünür, həkimləri bir yerə toplayıb, yəni necə davranmanı artıq mübadilə vasitəsilə öyrədirlər. Bəli. Bu da çox gözəl bir yəni, təşəbbüsdür. Mən belə görürəm ki, Quba Tuskavi sanatoriyası yerində durmur. Yeniliklər, deyərdim ki, Azərbaycanda belə bir sanatoriya yoxdur. Yeniliklərlə hər dəfə bir yeni yenilik. Pasientlərin, insanların maraqlandırdığı bir sahəni daha da genişləndirmək, daha da onlara yaxından kömək eləmək bizim hər zaman ilk devizimiz olub. Natıva xanım qeyd etmişdi bizim verilişlərimizin birində ki, artıq xaricdən qonaqları gəlir və bu tendensiya davam edir. Mən doğrusu nədən narahatam, birazdan xaricdən daha çox gələcəklər. Bizim millət qalacaq belə deyək də, ikinci planda məni orası narahat edir, amma yenə də bu iş üzrə necə davam edir? Bəli, xaricdən gələn qonaqlarımız da var. Onlar müalicəsinə yaxından şəxsən özüm də hər gün gündəlik olaraq, tək xarici qonaqlarımız yox, bütün sanatoriyanın pasientləri ilə yaxından özüm
maraqlanıram. Hər gün həkimlər arasında konsultasiyalar olur. Maraqlanırıq ki, hansı xəstədə dinamikasında yaxşılaşma var, hansı xəstədə yəni müəyyən bir dəyişikliklər var. Mütləq bunlar analiz olunur, baxılır. Belə. Və belə başa düşürəm ki, gələcəkdə asma mərkəzi də belə açılacaq, yəni dünyaya bəlkə də indi artıq asmalı xəstələr xəbər tutunca ki, belə bir mərkəz var və onun müalicəsi üçün də Qubaya gəlmiş olacaqlar. Necə ki, illərdir bizim bu xalqımız, yəni bizim insanlar yəni sanatoriya deyə başqa ölkələrə üst tutublar. İndi artıq həm özümüz, həm də xaricdən qonaq qəbul etməyə qadirik. Xarici dövlətlərdə var artıq, asma mərkəzləri var, sanatoriya tipli. Azərbaycanda yox idi. Yəni, həmin asma mərkəzlərindən nə götürmüşsünüz? Götürmək xəstənin üzərində nəzarət, diqqət, xəstənin kontrol altına alınması, xəstənin izlənilməsi, xəstə ilə davamlı qarşılıqlı əlaqədə olub, onun xəstəliyi haqqında məlumatın alınması, müalicələrin düzgün aparılmasına nəzarət olunması, bunların hamısı xaricdə tətbiq olunur. Amma yenə də xaric olduğu üçün daha üstün deyil, biz onu elə qəbul etmirik. Biz də öz çalarlarımızı əlavə edirik ora və bu diqqətimizi daha da artırmaqla daha yaxşı effekt almağa çalışırıq. Tutaq ki, dünyada asma xəstələrinə müəyyən kontrol kağızı verilir və yaxud ilkin yardım kağızı verilir. Biz də o şeyləri inşallah həyata keçirəcəyik. Lakin biz onu əlaqə nömrəsi qoyacağıq. Xəstə onu anlamasa, biz onunla elə telefonda onu anlayacağıq. Xəstə xəstəxanaya gəlməyib. Tutaq ki, xəstə tutma ilə, xəstə asma tutması ilə, tutaq ki, evdədir. Xəstəxanaya gəlmək üçün şərait yoxdur, vəziyyəti ciddidir. Dünyada ona bir kartçıqa verirlər ki, o hansı ki onunla ilk yardımı həyata keçir. Biz ona bir əlaqə nömrəsi qoyacağıq ki, bizim ixtisaslı tibb bacılarımız ona ilk yardımı telefonda anladacaq. Xəstə yəni ilk yardımı yaxın tibb bacısı və yaxud tibbi personal tərəfində evdə ilk yardım olunsun, sonra bizə müraciət etsin. Biz ona ilk yardımı göstərək bu şəkildə. Və proqramımız yekunlaşmazdan öncə mən istəyirəm ki, bizim də kiçik bir faydamız toxunsun, yəni tamaşaçılara ola bilsin ki, kiminsə yanında bir asma tutması baş verdi, yəni hansısa bir asma xəstəliyinin tutması tutdu, ona dərhal hansı yardım göstərilməlidir, o haqda bir qısa bir məlumat verərdiniz. Ümumiyyətlə, asma xəstələrinin üstündə həmişə ayrı zolları olur, ayrı zolları. Xəstənin ümumiyyətlə, yenə deyim, təmiz hava ilə kontaktını təmin eləmək lazım. Çünki yerə yıxılan, kömək istəyən bir xəstənin üstünə çox adam yığılır, havasızlıq əmələ gətirir. Zaten bu xəstəliyin boğulmadır simptomu, deyir, əsas simptomu. Xəstənin təmiz hava ilə təmasını təşkil eləmək lazımdır. Xəstənin deməli, xəstələr eyni zamanda azacıq tutma da olsa panikaya düşürlər, xəstələr həyəcanlanırlar. Onun üçün xəstəni sakitləşdirmək, üzünə su falan, yaxasını açıb su səpmək, yəni təbii ki, şəraitə uyğun olaraq və hər asma xəstəsinin üzərində dərmanı olur. O dərmanın istifadəsində ona yardımcı olmaq lazımdır. Xəstəni yarı 45 dərəcə oturmuş vəziyyətdə çömətməli və yaxud onun ağzına dərmanı qoymalı. Onu əgər xəstənin belə deyək şuuru üstündədirsə, onu o dərmanın istifadəsinə kömək eləmək lazımdır. Çünki xəstə panikadan və yaxud vəziyyətin ciddiliyindən o dərmandan istifadə edə bilməz. Bu yardımları göstərəndən sonra ki, tez bir zamanda çox vaxt o aerozollar effekt verirlər qısa müddətli olsa da və xəstənin uyğun tibbi bir məntəqəsinə və yaxud xəstəxanaya çatdırmaq lazımdır. Bu da bizdən indi dərddə olan bir sözdür, lifelockımız olsun. Damacaçılar bunu bilməlidir, hər kəs yanında hər cür hadisə baş verə bilər. Təşəkkür edirəm sizə və tamaşaçılara bir daha xatırlatmaq istəyirəm ki, artıq Quba Truskavel sanatoriyasında asma mərkəzi deyilən bir mərkəz də var və insanlar gedib orada həm ilk növbədə asma olub olmadıqlarını müəyyən edə bilərlər, check-up keçə bilərlər və əgər asma xəstəliyi əziyyət çəkdiyini artıq bilirsə, gedib orada 14 günlük müalicə kursu keçə bilər. Qidası ilə, qulluğu ilə, hər şey ilə bərabər və 6 fizioterapevtik prosedurla bərabər və cəmi qiymətlər 80 manatdan başlayır. Qonaqlarımızı bir daha təqdim etmək istəyirəm. Quba Truskavel sanatoriyasının baş həkimi Natəvan xanım Xan Mirzəyeva və həmçinin həmin sanatoriyada fəaliyyət göstərən terapevt pulmonoloq Coşqun Məmmədli. Sağ olun, çox yaşayın. Və sizə özəl Ankara Koru xəstəxanaları haqqında məlumat vermək istəyirəm. 11 əməliyyat otağı, 64 yataqlı, 4 reanimasiya şöbəsi olan ən son texnologiyaya təchiz edilmiş Ankara'da yerləşən özəl bir xəstəxanadır. Da Vinci robotik cərrahiyyəsinin aktiv istifadə olunduğu ixtisas mərkəzlərindən biridir. Koru Ankara xəstəxanaları radiasiya, onkologiyası, sümüyiliyi, transplantasiyası mərkəzi, IVF mərkəzi, mamalıq və prenataloji mərkəz və uroloji
Uro-onkoloji mərkəzlər də daxil olmaqla inkişaf etmiş texnoloji, altyapısı və işçi qüvvəsi ilə ən müasir müalicə ocaqlarından biridir. Xəstəxana ilə əlaqə saxlamaq üçün və orada müalicə olunmaq istəyiniz varsa 050 579 71 75 nömrəli telefona zəng edə bilərsiniz. Həmçinin 649 34 37 nömrəsi ilə də Ankara özəl koru xəstəxanaları ilə əlaqə saxlaya bilərsiniz. Slavyanka Gədəbəy dağlarından suyun ən saf halını bizimlə bölüşür. 2004-cü ildə təsis edilmiş Gədəbəy Mineral Suları şirkəti Gədəbəy dağlarının təbii bulaqlarından əldə olunan suyun istehsalı ilə və satışı ilə məşğul olur. Slavyanka 1500 metr hündürlükdə 8 bulaqdan toplanır. Gədəbəyin Novlu bulağının ən müasir texnologiyalara uyğun steril bir formada doldurulur, qablaşdırılır və bütün Azərbaycana çatdırılır. 5 ədəd və 10 ədəd 19 litrlik Slavyanka suyu alan alıcılara hədiyyələr var. Slavyanka, uzun ömrün sirri. Və çox yaşanın yaşıl qida rubrikasında doktor, diyetoloq Fuad Məcidovlə bərabər bu gündə hansısa bir içkinimi, salatımı bilmirəm artıq nəyi təqdim edəcəyi sizə. Nədir bugünkü təqdim? Evet, bəli, öncəliklə Mehriban xanıma qoşuluram və hamınıza xoş gəldiniz yaşıl qida rubrikasına. Və bu günləri mən sizə Mehriban xanımla bərabər gözəl bir detoks edici ayran hazırlayacağım. Detoks. Həm arıqlayacaqsınız bu ayranı içdikdə. Həm qarın bölgəsi yağlarının gedəcək. Əriyəcək. Bəli. Liposaksiya ehtiyacı olmayacaq. Həm də bağırsaqlarınızın fəaliyyəti üçün çox gözəl təsir göstərəcək. Təsiri, tərkibi, pardon. Ayrandısa qatıqdır yəqin. Qatıq. Yarım stəkan qatıq. Yəni necə deyim, 100 qram qatıq. 100 qram su. Su, Slavyanka suyu, Gədəbəy. Olar, bəli, qazsız su. Sonra cəfəri, yarım dəstə cəfəri, yarım dəstə şüyüd və yarım dəstə təzə nanə. Bunları bıçaqla eləməyəcək. Bıçağı qoyursan kənara, gözəl xanım. Burdan da mən sizə məsləhət. Kəsinliklə həyatınızda bıçaqdan tərəvəzləri doğrayanda bıçaqdan istifadə etməyəcəksin. Bunu yadında saxla. Çünki qida nöqteyi nəzərdən, sağlamlıq nöqteyi nəzərdən göyərtilər, yeşilliklər bıçağı sevməz. İki əlin varsa maşallah belə əlinlə iki yerə böl. At blendera və blenderda ondan istifadə eləginə. Başqa qatıq, qatıq, su, su göyərti, Gədəbəy suyu göyərti. O qədər. Super. Bu qədər. Çox gözəl, sadə, keyfiyyətli, ucuz. Amma təsiri əla bir təsir göstərəcək detoks şirəsi ayranı hazırlayacağım və içim. Və bunu nə zaman içəcəyik? Əsas məsələ. Yemək yediyiniz zaman kəsinliklə sizsiz olun, içməyin. Yeməyinizi yediniz, ən azı 1 saat, saat yarım keçir, sonra içir. Yəni bir sözlə, yeməklər arasında və ya ən güzəli gecə yatmazdan yarım saat 40 dəqiqə əvvəl bunu hazırla, keç mutfağına, gözəlcə mətbəxtə bunu blenderdan keçir, hazırla, iç, sonra get yat. Həm yuxunu rahatlatacaq, həm mədə bağırsağa, həm də yağlarının əriməsinə super təsir göstərəcək. Gözəl, çəbək. Getdik. İndi bunu bütöv atacaq, blenderə qoymadın. Həb iki yerə beləcə əllə bölül və sən bıçaq qoymadın da eləməyə. Əlavə et, əlavə et. 100 qram da bundan əlavə, 150-200 qram da ondan. Supersin, Slavyanka. Tamamdır, yetər. Yetər. Və sən bunun iyini aldın hal-hazırda. Artıq indidən bunun iyi çıxdı, xanımlar və canablar. Bunu için və keyif edin. Doktor, duz qatacaq ayrana. Duz istəyə görə qatacaq. Hazır mısın? Hazıram. Hazırsın. Çox güzel. Doktor deyir, duz əslində duz sevmir, duz, amma... Ümumiyyətlə, mən sevmirəm. Yodlaşdırılmış amma, duza çox böyük ehtiyac var. Hə, yəni o heç. Yodlaşdırılmış duz yadınızda qalsın. Yod bizim qalxana bənzər vəzimiz üçün. Və qalxana bənzər vəzi bütün bizim daxili sekresiya vəzlərinin bir dirijorudur. O dirijor olmadan bizim daxili sekresiya vəzləri çalışmayacaq. Ona görə ondan istifadə etmək mütləq
Çok güzel. Bunu ben burada bizim bir emektaşımız vardı. Çok güzel bir karnı var. Ben ona söz verdim ki bunu içecek, detoks edici yeşil bir ayran olacak ve onun karnı budur. Odur geçip gidecek. Bir defa içmeyle değil bu. Bir neçe defa içmeyle süper bir tesir gösterecek de. Aha, bak böyle. Adətən biz düzəltdiyimiz şirələr belə az olur. Hı-hı. Burada mən bunu içirəm, sonra heyət operatorları içsinlər. Ya, içsinlər. Amma o adamın adı yadımdan çıxdı da, o da sənin üçün bunu saxladım. Eşidirsən, içərsən bunu. Necədir? Gözəldir, mən duz qatardım. Nuş olsun. Ha, biraz sən duz qata bilərsən. Sən istəsən azmaz bir balı. İstəyə görə duz eləyə bilərsiniz, amma az. Çalışın. Ümumiyyətlə, gündəlik duza olan ehtiyacımız nə qədərdir? Gündəlik 5-6 qram duzdan çox, qramdan çox duz istifadə eləməyin. Bu bir. İkincisi də ki, duzdan çox istifadə etdiyiniz zaman damarları kirəcləndirməyin, oynaqları kirəcləndirməyin. Mənə gələn insanlar, ay dizim ağrıyır, ay belim ağrıyır, ay əzəllərim ağrıyır. Bunların olmaması üçün mütləq hərəkət edin. Mütləq bir balaca idman eləyin. Xüsusən səhərlər oyandınız, bir mekik qalxın eləyin. Mekik birsə də bu şınavda belə jım eləyin. Bir 10 dənə, 5-6 dənə elə. Sonra otur qalx, bir 10 dənə otur qalx. Sonra məsələn, ayaqlarınla oyna, hərəkət elə. Bax belə stretching elə, stretching bilirsiniz nədir xanımlar və cənablar? Bunu da deyin biləsiniz. Doktor, Allah. Bax belə qalx, özünü boşalt və o boşaltmaqla bərabər bir balaca içindəki o havanı da ver. Ver o negativliyi, ver səndən geçsin. Bu qədər. Sizin yanınıza gəlsək, tutaq ki, bir aya nə qədər arıqlamaq olar? Bir aya rahat şəkildə ümumi çəkinin, mən sizə deyim, 5-7 faizini verəcəksiniz. Doğrusu budur. Ayda minimum 5-6 kilo verəcəksiniz. Amma o çəkidən asılıdır. Məsələn, çox insanlar var ki, 100-ün üzərində kilosu olan insanlar, onlar daha çox verir. Və həm də çəkinin verilməsi məsələsində metabolik proseslər var, hormonal fonlar var. Məsələn, insulin dirənci, metabolik sindromlar var, hormonal fon necədir və ya həyat tərzi necədir. Onlardan da çox şey asılıdır. Bunları da mən müalicə edirəm. Bunları qaydaya qoyuram. Kanala saldıqdan sonra özü gedir. Ondan sonra özü gedir. Çox təşəkkür edirəm. Buyurun, mən təşəkkür edirəm. Diyetolog Fuad Məcidovla bərabər Yaşıl Qida rubrikamızda növbəti detoks şirəsi ayranı detoks ayranı təqdim etdik. Sağ olun, çox yaxşı. İçin sağlam olun. Sponsor Ankara Koru Xəstəxanaları. Həyatınızı gözəlləşdirir.